Kanala abone olmağı və bildirişlər açmağı unutma. Dəmiyin. Güllər qutardı. Skar yaxşı da, güllər çoxdur. 60 deyə bura gülləsi, uff. Bundan yuxarı bir dənə 100 gülləli pulemet olmalıdır. Yəsən, mən də bıçaq götürürəm, millətdək. Maçet götürdüm. Mən burada hunterda tutacaq 100%. Tamam, da. Amin, amin, tanrı ağzından eşitsin. Ona hunter vurmaq. Qız var, qız var. Harda, harda. Get vur. Yuxarda. Allah, o tüpürən idi, qız deyildi. İkisi də orada da, burad. Bıçaqlı kimdir, gedə üstünə. Aha. Məndə alov var, məndə alov var, qoy atım qaçım. Məndə də var, məndə də var. Kalaşım buradadır, yox. Harda sən, hardadır qız, ağlayan? Valla ağlayır da belə. Valla ağlayır, avtobusun arxasındadır. Bir də ki, yolumuzun üstündədir, sən niyə görə buradadır? Mırta, əylənmək üçün. Amma qız tapdım, gəl bura, gəlin bura, qız tapdım, qızı tapdım, gəl bura. Aysa, mən girdim otağa. Oy, psixo qorxdu. Maqa hal aldı. Mən döydüm, Murad. Ev mövlüda. Mən öldürdüm onu. Nə? Qızı öldürdüm. Ay, bu. Ya, Murad. Pissiz. Yaxşı qız deyildi. Reloading ile. Oradan vururlar beni. Yox, mən baxdığım bir sonra başından vurub öldürürdüm. Xıbqım qalçı canını çaldı. Abi karok yıxdı, yıxdılar məni. Öl elə. Öl elə. Dur cəhənnəm ol. Öl elə. Ay da bir dəqiqə. Burada bıçaq var. Tanrı mənim dualarımı eşitdi, fiyo. Qoşu tapanca yoxsa maçet, əlbəttə qoşu tapanca. Maçetə götürmüşəm mən. Maçetə. Səndən çıxmaz iş, hə? Allah, Dynglight, Dynglight'dan sonra mən güllə silahlarla, alov silahlarla yaxşı deyil aram. Görmürsən Allah, tapansa baxarsan bölümlərə. Gəlin, də qabağa. Bax, bir dəqiqə. Ay, eşitirsiniz məni. Düşüb dalınca. İndi eşitirir, Burad. Ayda, internet canlıq getdi deyəsən, attı məni. Buradasan, indi buradasan. Mənim kalaşıbım var. Gəl, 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 gəl. Allah, yəni durduq yeri, sən belə adını. Kalaş. Hə, mənim durdu, hə. Aa, kömək, kömək. Gözdə, mən dilçi ilə gedirəm qısas almağa. Bu niyə həmşə gəlb mənə tapır? Dilçi hanı uğraş. Nice. Buna bax, hara qaçsın? Dilçi uğraş hanı. Babaş çıxdı niyəsə? Babaş qaydacaq indi. O, amma şey tapdım mən, yanıq güllələr. Yanıq güllələr. Yanıq güllələr, sən kimi, hə? Gəlin bura, yanıq güllələr, amıq. Yo, partiyandı bu, yanıqdır. Yanıq güllələr. Yanıq güllələr. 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 Yanıq güllələrin arxasıydı ki. Maq, hansı güllələrdən tapmısan? Yanıq güllələrdən. Yanıq güllələrdən. Bölümün adını qoyursan, yanıq güllələr. Özə heyf, əmpisi də odur ki, yanıq güllələrdə deyə, partiyan güllələrdə. Yanıq güllələrdə. Mən başqa variant qəbul eləmirəm, day. Oyna, oyna ilə qoyursan. Ay, hunter, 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 hunter. Allah ağzına girdim şeyin. Ay yok, atla bilirəm. Burad, niyə məni gülləliyirsiniz? Mən güllələməyin də, nə olar? Siz mən canımı aparırsınız, siz zombrələ aparamır. Benzapila var burada. Elektrik mişar. Elektrik mişar. Elektro mişar. Elektrik mişar. Mən gülləliyirik, xeyir yenə. Üçmə, hara getməliyik? Aaa, Nisa bolsa olsun, bir şey götürüb. Aaa, Nik, insulini götürüb işlədir, sənin təpənə deyil. Aaa, hara baxırdınız?
bütün işlədən də. Ara getməliyik, başa düşmədim. Kimsə tüpürdü. Ay tüpürən o başdı ora. Öldür onu. Hara gedir ey babşi? Ala ala. Xərçəni at ey xər. Xərtən aç bax nədir bax. Yanıq qaçdı. Ay yanıq deyən tüpürən qaçdı. Aptekə ikinci mərtəbə var. Kalaş. Yes. Kalaş bayaq da var idi ha. Harda? Mən yedim mətbə. Dedim mən. Yadımda. Ay sənə kommunist pis. Babaş gəl burada şey var. Nə var? Babaş baba məni yandırmaq. Pills. Ala mən yandım. Mən özüm də. Bura tam şəki vəziyyətim, yanıram. Yanıq içindədir. Yanıq bölümlər. Millət orada molotov var, gerin götürün. Bəs bu qədər yandıq. Siz niyə qayıdırsınız? Oyun niyə belə rahat gedir? Mən başa çatmıram. Yol burdandır. Hardan? Hardasınız siz? Ay Lonka, biz oradan gəlmişik. Biz oradan keçəmirəm axı, mən keçəmədim oradan. At pürdü həs, suka. Gəldim sənin yanına, babaş. Nə var burada? Hala öldürmüşük, gəlmişik. Nə tər çıxdınız yuxarı? Tolstoy, Tolstoy, Tolstoy. Nə tər çıxdınız yuxarı? Oş, oş, çökəyə bax, oş, oş. Hələ də başa düşmədim, hara getməliyik. Sən öl, mən də. O həmişə babaş tapdım, babaş tapdım. Mən tapdım, tapdım, tapdım. Ay, tapmadın sən. Chainsaw, chainsaw tapdım. Ay, o, mən dediyim o elektrik mişardı ancaq burada, başqa da işlə. Aha, gəldilər, gəldilər. Gözləyin də mən, güllələməyin buranı, güllələməyin, güllələməyin buranı, mən nikdir buranı. Dur canım o. Mən bir şey çatmır, belə çoxu zombilər gəldin, yasak səfon birdən başlayır. Aşağı düşürük. Ala yenə məni tutdu ye. Ot birçi, gəldim. Millət nə qarırıq, aşağı... Aa, ora getməliyik də, siz niyə tupoyluyursunuz, ora getməliyik də. Hara? Hara. Bax, bura. Bura da, ay gəlin bura, sən canı tupoylamayın, gəlin bura. Dənə tupran Gəlin mənim yanıma. Kalaşlar burdadır. Bayaqdan buraydın ha. Elə kalaş da burada tapdım. Çox pis şeylər çıxardır burada səs. Çox pis səslər çıxır burada. Deməli düz gedirik. Pis səslər çıxırsa düz gedirik. Bul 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 bul. O ağzından nə dəydi? Ah, feri, feri, feri. Amma tək mən çıxıram. Bir çıxı, bir çıxı. Xayiş edirəm, gəlin kömək eləyin. Uy! Ola üçün də üstümə nə partladı? Sənin üstünə qustu, mən də partlatdım bled. Babaşa bax, ağıllıdır. Sırazı qaçır, septimdə dal***** bilərin ortasındadır. Qadatdı mənə. Heç nə çıxdınız. Görürüm, ha? Özümü qurban verirəm ki, siz rahat qaça bilərsiniz. Hə, yalanı, yalancısa. Öyrə. Hə, sağaldın da. Aa, uşağı sağlamaq lazımmış, düşdüm mən. Aa, təzə bir silah gördüm, görmədiyim bir silah. Ala, nuş olsun. Amma kanalizasiyaya düşmürsünüz. Orada görmədiyim bir silah. Ala, raket atan var burada, kim istəyir? Mən götürdüm. Ayda, bura çox mındar yerdi, yadına gəldim. Yadına gəldi, risk dayandımı, mən getmədim. Bu oyunun bəlkə bizdə şey pisdir ki, normal, tam sücəti yoxdur. AAAAAAA! Amıq, məni düz axıra kim apardı? Kirver hara kim apardı mənim kızımdır. Elə hiss elədim, gördüm. Ala, qayıtdı mən. İndi qayıtdı mən. Ay, elə bildim, öldü xiyar. Ay, da. Ala, elə bildim, xiyar öldü. Amıq, biz öldü deyəsən təzəsi idi o. Yox, ölmədi. Ay, bilə. Amıq, məni qaldırın da. Mən də qaldırın. Ay, da, bu nədir? Ala, yox, güllələdim, elə bildim, öldü. Ona görə saxladım gülləni. Bir də, mən də deyirəm, nə yaxşı yazılmadı ki, bəs String Interceptimi öldürdü falan. Pes aldım, özümü tapdım şey, pəşəni tapdım, çox qalmıyım. Qoy özümü sağaldım, saxlayın, gözləyin, heç nə görmürəm. Görəsən,
Gəlir, gəl. Murad, biz oradan gəlmədik indi. Ya ya, o tərəfdən. Amma şunlara dəyməyin, maşı partlatma, partlatma. Bayaq belə eləyir də, gəlin maşı partladım. Murad, indi canımazdı ona görə. Partladın, hə, maşın ardadır. Maşın ardadır. Rahat olma. Mənim canım var, sözüm sağalda bilərəm. Lap yaxşı. Dur canım. Qoy qutarsın. Sağaltmırsan, hə, prosta yev. Ah, hələ özüm dedim, dəymək, dəydim maşına. Özün dəydin, mən işin eləmədim, bax. Eləm də sus. Mən blöf eləyirdim, mən yalandan deyirdim. Valla, duyunluq içindən çıxır, ola. Burad, çin çin dağıtma, ola. Nəsə gülür, mən tutur, mən tutur. Aaa, babaş, babaş. Dil və qəm, dil və qəm. Nəsə, bacardı, hazıram ben. Babaşın yeni kitabını bütün Ali və Nino filiallarında ala bilərsiniz. Ay ben çok dil ve gem, dil ve gem. Dil ve gem. Ben tam hazırım. Abi kimdi buram? Allah 5 dakika evvel 5 dakika evvel dedim ki oyun zor gelir. 5 dakika. Özüm ölüm gelirdim baba sağ ol. Hansı dal ikinci psikon demelerdiler. Ölümümdə əmək keçirdim. Mağa qaldır, mağa qaldır. Mağa, mağa becərdilər, mağa becərdilər. Tez qoru qoru septim, qoru sağaldıram, qoru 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 qoru. Ədi sən qorumağına da. Burad, elə danışırsan qoru qoru qoru. Ata yaxşı seçdim. Valla qorudun. Nə qəşək qorudun sən? Sən qorumağına s***** seçdim. Sən qorumağına. Psixon qaldır, psixon qaldır. Canaz, canaz onu. Heç biriniz ölməyəsin, rahat olun. 72, 69, 66. Apteçka lazım, yoxsa məhv olum. Hə, apteçkam yox imiş. Amma sağaldın. Tez qaçaq, amma apteçka lazımdır. Qaçaq, qaçaq. Lazım idi, bax sizə şey oyatmaq, maşınları oyatmaq. Çox yer və, mən bilmədim partlatdım. İki dəfə. İki dənə apteçka var, iki dənə var özdə. Mənim çeyin sağımı götürə bilirsiniz. Yox, əşni. Zato kiminsə molotovunu götür. Bir dəqiqə, bir dəqiqə, ölmək də bilə. Baba, sən soğuksun, sən ölmüsən. Bastırın da ölümü, elə qoyas da ortaq. Bir şey deyim, indi... Sən elə sevin ki, üstündə siyməmişik. A, qabaqda deyib. A, fəsə, ala cəkey var, ala cəkey var. Ay, çox gözük, gözük! Pilləkənə mədəni mədəni nətə qalxır. Düşür, daha doğrusu. Ay, bilə, ay, bilə, ay, bilə, ay, bilə. Fırt, bilə. Bilə! Sən elədin. Tutu ver məni. Amma bu, aa, defibrillator var burda. Gönlənin. Güllə qutarıb gözləmək olur səbr elə. Canım qutardı. Gülləm qutarmışdı burad. Amma gözlə, babaşı qayda bilərik, burada defibrillator var. Var, ha, ha. Götür, apar, qaytar, get, qaldır babaşı. Siz götürün, məndə oca şey vardı, apteçka, siz götürün, qaytarın. Görə, defibrillator var, heç kim qaytarmaq istəmir babaşı. Məlut, getdi, getdi babaşı dirildi. Babaş can verin. Çünki... Məlut, can verin. Ə, gözü sən dirildir indi. Sağaldın Mövludu. Birbiz canını Mövluda versin, birbiz də mənə. Mövlud, sənin canın yoxdur, gəl bura. Başın yanında çatmışam. Aaa. Brat, bax gör, birdən səhv zombi dirildərsən. Aaa, maq eləmə, maq eləmə, maq eləmə, maq eləmə, dayan! Yo, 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 yo. Niyə? Sən canı haradan gəldi? Mən dirildim. Yo, babaş, gəl. Sən qəzəli babam. Bilyard idi elə bilsin. Bu acan məni tapır da. Gülləm də qutardı bilet. Qaçın, qaçın, qaçın. Bilyard da yox bilet. Bowling idi bilet. Hunter var millət burada. Nə bilcə mən qaçıram mən. Ay, cındıra bax. Cındır, ay yedi mən, ay qoymayın, ay. Qalq yuxarı, qalq! Ay, yerdəyəm, ay, yerdəyəm. Məzəli. Babaşın canından elə bir mənim canımı dəyişdiniz də, Fırat başa düşürsünüz. Amma qabağa gəlməlisiniz, qabağa.
Ay Allah, ay Allah. Günüme dirime baksan canım. Ama Glacacia'nı bilirim ben. Glacacia de papel. Ha, Glaga. Glacacia da bizim mərada gələr. Ha, tema bilsem nədə burada. İkinci dəfə pilləkəndən qalxanda məni salırlar. 2 saniyə. Öpürəm, bura kimdəsə bəlkə şey olar. Şpriz. Can. Magda var. Magdan. Şpriz yoxdur. Magdan verir. Can. Yaxşı bura. Az söyde ne olur. Aa, az kalı özümü sağaldırdım. O. Her arvat gör ne var? Ay da vəsti da. Möğla sen niye oynaya oynaya geçsin? Pampersin dolu. Gittim batırdım bir de gelip. Ne öyle oppanır ki Efkan'a? Elə bil ki. Çoxdan görmədiyi qohumlarını gördü. Mən qorumaq İstəyiniz yoxdur, başa düşdüm. Yox, yaxşı bacar. Bacarsan da bura. Can var burada, qəşəng. Götürdüm. Niyə bütün canları mən tapıram? Mışdan. Brat, o sənin... Hə, sən vurmayın, sən vurmayın. O yaxı sənin özəlliyin idi. Bülə! Ay, qaç, partladma onu. Şuala dost gətirəm bizə. Gətir, gətir. Mən tam barışırdım. Əli üstümeyi niye vuruyorsan ha? Ha? Burada can yoktu. Ayda bu defa beni tutmadı. Kimi tuttu bəs? Aaaa! Beni vurdu! Allah elə bildim özünü divara çırptı, öldü. Özünü divara çırptı ama ölmədi. Və sonra mənim ələtdi. Mən də elə bildim öldü. Noa, səndə şey var da bilək, bomba niye atmışsan arada? Adam var ki hala. İndi gördüm. Tank, ay tanktı, tanktı. Gözde yandıraq tanktı, uzaqdan gördüm. Olub mən duram. Ana. Uf, of, getdim uçdum Gürcistan'a. Oy bile. Ben gelebilirim. Ay jockey, ben jockey yapardı qabaqda. Ay bile, ay bile. Burada da tankla əlləşirik, ona göre üzülürsün. Ben lap qabaqda, ben jockey yapardı lap qabaqda. Ben yıxıldım. Yanırdım. Ne olur ben qaldım. Yanırdım diye yıxıldım. Ama ki ölüm, ama ki ölüm, ama ki ölüm. Ama gözüm ölüm, ölüm. Sen öl ölüm. Ama 90 kaldı. Sen öl ölüm. Tez ol, tez ol. Babaş, babaş, babaş kaldı. Özüm ölüm ölüm. Özüm ölüm ölüm. Aa, kısaki, burada iki tane can var. Götürün. Götürün, can var. Değilmez burası. Sen cana göre gelmiştin ha burası. Ay yok, canım osta var idi. Qabağa prosto gelirdim. Dying Light'a başım şeylerdi. Karıştı. Dying Light nədir? Demirəm ki, demirəm ki, burada qabağa getsən, səni şey eləyəcəklər. Allah bir də gəlir, ya deyəsən. Məlud, nə qədər canım var? 10. İki saat doldurum, mən azdır. Bir dəfə yıxılmışam, öləcəm mən. İkinci dəfə. Topuşu görmüsünüz? Vəbşə, Məlud, canımı sağ vəsiyyət eləm. Ay, yox, elə şeylə eləmə. Canımı sağ vəsiyyət eləm, ücret çünki mən... Batdı xamıq. Məlud, canımı sənə vəsiyyət edirəm. Ay, nə oldu? Qalx, qalx. Can, can, can. Amma qabaqda tapacaq. Bizi öldürürlər, çünki siz tez biraz dayanırsınız, siz dayanım olmalısınız. Yaş qoy, canımı doldurum, vəsiyyət sad elə biləm, poxu yiyirsən. Pardon, get sonra. Gəl, burad, ölsən meydini mən daşıyaram. Fəli. Buradan yol var idi, bilə. Daha çok tez olasınız. Mən bundan sürətli gedən bir an. Ayda, mən yemək oldu, qoyb getdim, gözlə. Hadi, get. Ay, topuş var qabaqda. Oy bilə, ay bilə, vaxtında... Həm, şəhət kimi. Uff, sözüm yoxdur. Vabşi, bəxtli yoxdur. Sən öl, bugün baş verir, mağa baş verir. İki dəfən pilləkəndən salıblar məni. İki dəfən üzümə qusublar. Can. Möldü ver, möldü ver, möldü, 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 möldü. 5 can. Möldü sağaldı, möldü. Gözləliyim. Qaç, qaçın, qaç! Qaç, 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 qaç! Ay, qaç! Möldü özüm sağaldıram, yəni. Hə, yox, möldü sağaldı. Sən şey eləyəsən, sən gəzə biləsən hələ. Nə qədəm canım var? 20-30 var. Mən axı niyə Robin Hood-luq eləyirəm? Brat.
Əvsiyo çatmışıq. Çatmışıq evdəyik, gəlin. Yadıma salın bir də bu oyunda açıqlıqda eş kimi sağaltmayın. Mag, inansan hər oyun onu deyirik. Hər oyun onu deyirik. Aa, всё, bir şey çatdı. Hədə bə onu deyirik, deyirik. Amya. Mən ağaç sərsin. Qapını örtürük, skvazniyak vurmasın.